Baş nazir Nikol Paşinyan Ermənistanın müstəqillik bəyanaməsinin qəbul olunmasının 34-cü il dönümü münasibətilə xalqa təbrik məktubu ünvanlayıb. Teqraf.com məlumat verir ki, baş nazir ölkə konstitusiyasında istinad olunan bəyannamədəki bir sıra ziddiyyətlərə diqqət çəkib. Nikol Paşinyanın məsələ ilə əlaqədar diqqət çəkdiyi məqam belədir. 1995-ci ildə müstəqillik bəyannaməsinə istinad Ermənistan konstitusiyasının preambulasına öz yerini tapıb və indi də qalır. Amma müxtəlif şərhlərin əksinə olaraq, bu o demək deyil ki, müstəqillik bəyanaməsinin bütün məzmunu Ermənistan konstitusiyasına daxil olunub və bu iki sənədin məzmunu eynidir. Bunun ən bariz sübutu bəyanamənin 5-ci maddəsində göstərilir. Ermənistan Respublikası öz təhlükəsizliyi və sərhədlərinin bütövlüyünü təmin etmək məqsədilə Ali Sovetin nəzdində öz silahlı qüvvələrini, daxili qoşunlarını, dövlət və ictimai təhlükəsizlik orqanlarını yaradı. Bəyanamənin ifadəsinə baxmayaraq, Ermənistan konstitusiyasına əsasən Ermənistan silahlı qüvvələri, polis qüvvələri, dövlət və ictimai təhlükəsizlik orqanları ölkə parlamentinə tabi deyil. Konstitusiya dəyişikliyi ilə 2015-ci ildə ölkə prezidentinə tabi oldu. 2018-ci ilin aprelindən sonra da hökumətə. Onun iddiasına görə 1990-cı ilin əvvəlində Ermənistan yaranarkən ermənilərin dövlətçiliyi barədə fikirləri fərqli idi, bugün isə xeyli dəyişib. Bizim hamımızın Ermənistan vətəndaşlarının müstəqillik və dövlətçilik barəsində təsəvvürləri və təsəvvürləri o dövrlərdən bəri xeyli dəyişib və cəsarətlə deyə bilərəm ki, daha dərin və əhatəli olub. Paşinyan Ermənistan konstitusiyasındakı ziddiyyətlərə bundan öncə də diqqət çəkmişdi. Onun öncəki çıxışlarına görə bu ziddiyyətlər referendumla aradan qaldırılmalıdır. Mümkün referendumun 2026-cı il parlament seçkilərindən sonra keçiriləcəyi ehtimal olunur. Belə bir dəyişiklik həm də Azərbaycanın tələbidir. Çünki Ermənistan konstitusiyasında istinad edilən müstəqillik bəyannaməsində Azərbaycana qarşı açıq ərazi iddiaları yer alır. Erməni mənbələrinə görə Paşinyanın tez-tez konstitusiyadakı ziddiyyətlərə diqqət çəkməsi cəmiyyəti mümkün dəyişikliklərə hazırlamaq məqsədi daşıyır. Referendumla müstəqillik aktına istinadın konstitusiyadan çıxarılacağı, başqa sözlə Azərbaycanı ərazi iddiasından imtina olunacağı gözlənilir.